Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun Dağlıq Qarabağdakı bölmələrinin uğurlu fəaliyyətləri nəticəsində Ermənistan qoşunları ciddi itki verib və cəbhənin müxtəlif istiqamətlərində geri çəkilmək məcburiyyətində qalıblar. Məlumata görə erməni general-mayor Artak Tanayan dünən gecə Qarabağda məhv edilib. Tanayan əvvəllər Ermənistan Silahlı Qüvvələrinin briqadasına rəhbərlik edib. O, oktyabrın 13-də Ermənistan Müdafiə Nazirliyi tərəfindən Qarabağa cəbhəyə göndərilib və orada Azərbaycan ordusu tərəfindən məhv edilib. Yeri gəlmişkən, Azərbaycan Silahlı Qüvvələri Ermənistan ordusunun daha bir yüksək rütbəli zabitini məhv edib. Məlumata görə Azərbaycan ordusunun əks hücum əməliyyatları nəticəsində Dağlıq Qarabağda işğalçı ordunun polkovniki briqada komandiri Bahan Asatryan məhv edilib. Asatryanın öldürüldüyünü Ermənistanın baş naziri Nikol Paşinyan özünün Facebook səhifəsində açıqlayıb. İşğalçı Ermənistan hərbi itkilərini açıqlamaqda davam edir. Rusiya mətbuatı Azərbaycan ordusunun əks hücum əməliyyatı zamanı məhv etdiyi erməni hərbiçilərinin növbəti siyahısını dərc edib. Xəbərə görə ermənilər oktyabrın 14-də daha 23 hərbiçi itirib. Bununla da Ermənistan tərəfi 555 hərbiçisinin öldüyünü etiraf edib. Azərbaycan ordusu oktyabrın 14-dən 15-inə keçən gecə düşmənin bir neçə texnikasını məhv edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 1 ədəd Tor-M2KM Zenit raket kompleksi, 4 ədəd BM-21 Grad Yars, 1 ədəd D-20, 1 ədəd D-30 və 2 ədəd D-1 Haubitsa topu, bir neçə puası və avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan növbəti dəfə Azərbaycana dəstəyini ifadə edib. Türkiyə Prezidenti ermənilərin Azərbaycana qarşı etdiklərini tənqid edərək onları zülmkar adlandırıb. Stat: Ermənilər Azərbaycana zülm edir. Azərbaycanlılar bizim qardaşımızdır. Müşahidə edək. Statın sonu. Erdoğan zülmə dözməyəcəklərini də dilə gətirərək Azərbaycana dəstək verəcəklərini ifadə edib. Rusiyadan Qarabağ münaqişəsinin həlli ilə bağlı növbəti dəfə açıqlama səsləndirilib. Bu barədə Kremlinin mətbuat katibi Dmitri Peskov bildirib. O, qeyd edib ki, Qarabağa sülh məramlıların yerləşdirilməsi yalnız Azərbaycan və Ermənistanın razılığı ilə mümkündür. Stat: Burada məsələ ilk növbədə münaqişə tərəflərinin buna hazır olub olmamasıdır. Məhz Azərbaycan və Ermənistanın bölgəyə hər hansısa sülh məramlıların və ya müşahidəçilərin kim olur olsun yerləşdirilməsi yalnız hər iki tərəfin razılığı ilə mümkündür. Hələlik biz buna cavab verməmişik. Statın sonu. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu növbəti dəfə Ermənistanın Azərbaycan torpaqlarına hücumlarından danışıb. Xəbərə görə o, Ermənistanın hərbi cinayət törətdiyini bir daha vurğulayıb. Stat: Bölgəmizdə təcavüzkar dövlətlər var. Ermənistanın son zamanlarda Azərbaycana yenidən hücumu bunu bir daha göstərdi. Ermənistan işğala məruz qalmayan Azərbaycan ərazilərinə də hücum edir. Bu, hərbi cinayətdir. Statın sonu. Türkiyənin Xarici İşlər Naziri vurğulayıb ki, Cənubi Qafqazda atəşin dayandırılması çağırışları ilə yanaşı, Azərbaycanın işğal edilmiş torpaqlarından erməni qoşunlarının çıxarılması tələblərini də səsləndirmək lazımdır. Nazir Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının və ATƏT-in Dağlıq Qarabağ münaqişəsi üzrə həll edilməmiş qərarlarını xatırladıb. Mövlud Çavuşoğlu bildirib ki, yalnız bu halda Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizama salınmasına beynəlxalq ictimaiyyətin real cəhdləri haqqında danışmaq mümkün olacaq. O, qeyd edib ki, bəzi dövlətlər buna səssiz qalırlar. Türkiyəli nazir, Azərbaycanın haqlı mübarizəsində yanında olmağa davam edəcəyik, deyə İrəvana mesaj göndərib. Nazir Çavuşoğlu bildirib ki, Türkiyə istənilən şəraitdə Azərbaycana dəstək verəcək. Stat: Qardaş ölkələr olaraq Azərbaycanla həmrəlik nümayiş etdirməyimiz böyük önəm daşıyır. Türkiyə olaraq Azərbaycanın haqlı mübarizəsində həmişə yanında olduq, olmağa da davam edəcəyik. Statın sonu. Onun sözlərinə görə rəsmi Ankara istənilən şəraitdə həm döyüş meydanında, həm də danışıqlar masasında Azərbaycana dəstək verəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.